السلام عليكم بيان اخوي توكان زغنا شرحمات لوجه تبريك الله يخليك دابا السلام يتمقطع معنا بكم 5 مارس كيشكي تبريك الله يخليك خدا خلاصه دير بي بازار اوفي باختاچ اخر منزلنا مس بونو سيرفيس غولنا ينجامز توكان كلاد من تبريك تبريك الله يخليك رحمت اگر من خوشحالت هستم فرزندان وقتان سوال بسن یک اوی ایزیش کرد خاجانا خاجات و طالان دیگه تبریک بودش نصیب تو بسن همیشه خاندانش اون توی خانه بسن منش فرزندان وقتان سوال بسن از من فرزندان تبریک سیزل آل بدگرد تکرد اون رو اینگه مز تبریک لب چکمست لغان کلی را خطلو بسن اون رشد ازاق بسن یخش لکر دیسن گلازه فبیک اپا تبریک لمن تغان کلی سلن دادم من خوشحالت پاکلو ایزیش لکر برگیسیز أخمد بولا من أخوشة فارغ عيسان أغنى أخوان أخوان
Qızlarımız, ballarımız yanında bir dəy sağ salamat gəlsələr, qızlarımız, ballarımız oxumuşlu olğay. Yaxşı yerlərinə xuda buluş nəsib etgəy. Həm də bir havas etata ailə bu yaşağaçlar. Bir dəy yaxşı günlərimizə yürürük. Qoşaq qarıb yüzlərdən həm ötəy bir gəlsələr. Baxdıq çalıq qoş nəsib etsin bir dəy. Bir dəy şu yaxşı günlərimizə bir şey yox digəniz. Apa təbrik edirəm 100 yaşlara qədər gəz bizim vaxtımızda sağ salamat ərdiniz yəgəs. Rəhmət ki. Bunlara təbrik edirəm. Doğan günlərin qutlu olsun. Ahmet bilan qoşa qarınlar, şu fərzətlərinin rahatını görünlər. Xanadanınızda həm o yaxşı günlər olsun. Uyluğan niyyətlərinə yetib ürgəysən. Həm o dəstifanın yaxşı günlərə təyirlər olsun. Günlərin Ahmet, doğan günləriniz qutlu olsun. Xayım uzaq yaşayasın. Həm məmizdən baxdınız qal, sağ olaysan. Əkənin namından həm təbrik edirəm. Xudayım şir, əkənin baxdına. Həməmizdən baxdınız qal, sağ olaysan. Şu Ahmet bilən qoşaqan. Neyə ki, arzu ümitlərin qoşa. Həməsinə yaşayasın. Qızların, balların baxdına sağ olaysan. Qoşaqan, şunlar rahat bir qoq eysin. Təbrik edirəm. Ahmet, kim? Kelingiz rahmat akamdan bir yaxshilik aytsak, buni ranglarda o'zlaringiz yaxshi ekan deb aytasizlar. Shermangizni qatqan do'stlaringizga qo'shilaman. Yo'g'imiz qirolacha tabriklaymiz.
Yeah.
Ой,